14 iyul Rusiyada Fight Nights təşkilatında 77 kilo dərəcəsində Tahir Tank Abdullayev Rusiyalı Yuri Yermolenko ilə qarşılaşdı. Tahir döyüşə sağ faşla girir. Yermolenko borçlu qalmır və yumruqlarını qoşur. Ardınca Abdullayevin diz zərbəsini yaxalayır və qırağı itəlir ki, məsələ kədərli bitməsin. Rusiyalı low kicklərlə ev amaçımızı yoxluyor və boşluqları aşkarlayır. Amma tank roundu vermək istəmir və təzyiqə artıraraq düşməni çəngərinə qovmağa çalışır. Nəticədə Tahir Abdullayev yaxın və rəqabətli döyüşdə hakimlərin fərqli qərarı ilə qələbə qazanır.